ikinci efirdi. Sen hele de beni korkutursan. Gelin canavarı tanıyalım. Siz hörmətli dedektivlər. Deyirəm, bu ipucular bizi çox yaxın etdi. Heyf, bəzi dediklərimi siz nağıl sanırsınız. You come to me wild and wild. Hərdən düşünürəm, qırmızı papaq nağılı niyə lazımdır? Xüsusən də papağın rəngi nə qədər böyük bir rol oynuyor. O əsərdə əsas canavardır. Papağın rəngi rol oynamır, əsas canavardır. Nağıllardan reallığa bəlkə keçək. Yəni, mən canavara. Mən yırtıcı dəstənin mülayim nümayəndəsiyəm. Buna görə də sizə əlavə bir mahnı oxumaq istəyirəm. Canavarın səs və diqqət yetirin. Mənim səsimi kimləsə səhv salmaq mümkün deyil. Dəstə show business mülayim, deməli mən mülayimam onların arasında.